Xınalıq kəndi və köç yolu UNESCO-nun irs siyahısına salınıb. Bu barədə UNESCO-nun Səudiyyə Ərəbistanının Ər-Riyad şəhərində keçirilən Ümumdünya İrs Komitəsinin 45-ci sessiyasında qərar verilib. Agentliyin hazırladığı nominasiyaya əsasən Ümumdünya İrs ərazisi Xınalıq kəndi də daxil olmaqla yerli əhalinin istifadə etdiyi ətraf yaylaq və mərkəzi aran bölgəsinə düşən qışlaq ərazilərini, həmçinin onların arasında uzunluğu 200 kilometrdən çox olan tarixi köç yolunu əhatə edir. UNESCO-ya təqdim edilən sənədin əsasını Xınalığın köçəri mədəniyyəti təşkil edir. Xınalıq və köç yolu mədəni landşafta adlı nominasiya sənədi 2021-ci ildə Ümumdünya İrs Komitəsinə təqdim edilir.